Halihazırda Arizona'dayım. Burada çok cumaçı kaza oldu. Ben uzaktan bakanda biraz üzgünüm. Salam dostlar, hal-hazırda Arizona'dayım. Grand Canyon'ları görmək üçün gəlmişəm. Ve arxamda gördüyünüz bir binada kaldığım oteldir. Otelde iki mertəbəli oteldir, 4-3 ulduzluydu. Elə bir belə deyək də çox da bahalı deyil, gecəsi 112 dollardır. Amma əsas bunun otelin əsas üstünlüyü bu mövqeydir, hansı ki Route 66 Amerikanın ən tarixi, ən belə deyək turistik rutudur, yəni o yoldur, Chicago'dan Santa Monica'ya qədər, Los Angeles'a qədər gedən yoldur və bu otel də bu rutun üzərindədir. Yəni hal-hazırda gördüyünüz bu otel yəni rutun üzərindədir və bu arzanda gördüyünüz yol Route 66'dır və sizə biraz da otelin adını da çəkim göstərim. Burada oteldir. Belə bir. Hal-hazırda olduğum şəhər Williams şəhəridir. Williams şəhəri Arizona'nın şimalında yerləşir və bura Grand Canyon'un keçid qapısı kimi bilinir. Hansı ki buradan Grand Canyon Railway, yəni qatar yolu 1901-ci ildən bəri tikilmiş qatar yolu keçir. Və tarixi Route 66, yəni historic Route 66 bu şəhərdən keçir. 1900-ci illərdən bəri Amerikan stili restoranlar, Amerikan stili mağazalar bu Williams şəhərindən, yəni Williams şəhərində daha çox olub və hal-hazırda da öz mövqeyini qorumaqdadır. Buradan o tərəfə Arizona ştatının railway, yəni qatar dəmir yolları muzeyi var. Bu gördüyünüz qatarlar hal-hazırda hərəkətdə deyil. Amma buranı muzey kimi istifadə edirlər burdan. Keçmişdə necə insanlar gəlib qatara minib. Görürsünüz arada arxada qatar gedir. Belə uzaqdan baxanda biraz ürkütücü görünür. Maşın içində adam kimi, yəni həm bura çox ətraf çox sakit yerdir, həm də ki burada güllər zad qoyublar. Mən də qorxulu görmüşəm. Babam o burada Highlander Hotel də tikdirib mənim maşının adına. Şəhərdə bir dənə cəmi böyük supermarket var. Ümumiyyətlə bir dənə var bu Williams şəhərində, yəni Route 66 olan bölgəsində. O da Safeway adında. Böyük bir supermarketdir, amma çoxlu sayda restoranlar var. Queen Dairy var, yəni Amerikanın ən məşhur restoranlar şəbəkəsidir. Restoranlar deməyə fast food və əsasən də bunlar süd məhsulları verirlər. Marojna kimi ya da ki, belə bunun kimi qəşəng amma keyfiyyətli marojnalar verirlər. O cümlədən dediyim kimi restoranlar olduqca çoxdur. Çünki bura gələn turistlərin çoxu elə Williams şəhərinə ya oteldə qalmaq üçün gəlirlər, ya da ki restoranlardan istifadə eləmək üçün gəlirlər. Elə əsas da bildiyimiz kimi bu yolun üzərindədir restoranlar. Bura torpaq, gül, çiçək dükkanı olub əvvəllər. Amma indi bağlıdır, ya bilmirəm. Polis. Şəhərin balaca bir belə bir polis departamenti var. Burada da 66. Gördüyünüz bu sağlı sollu hamısı ya oteldir ya o oteldir ya da restoran. Görürsün hamısı. Burada evlər zadı yoxdur ya. Ya otel ya motel ya restoran ya da küçük bir suvenir dükkanı ya da ki aksesuar dükkanlar. Dünyaca məşhur Sultana Bar. Elə yazılıb burada. Və burada da bar var. Hansı ki bu barları filmlərdə də yəni bu stildə barlar. Yəni bu stildə barlar görmüşük, amma hal-hazırda mən real görürəm. Burada isə maraqlı qəzet satılan bir dükandır. Bu qəzetin tarixi 2019-cu il mayın 1-i.
Bu yepyeni qəzetdir ki. Buradan pulu atırsan, qəzet çıxır. Maraqlı bir şeydir. Burada da dükanlardır. Hansı ki neydi bu Amerikanlıların, kovboyların geyimidir. So beautiful. Şəhərdə mənim diqqətimi çəkən əsas şeylərdən biri də bu şəhərin çox sakit olmasıdır və qədim tarixi olmağı ilə yanaşı, yəni qədimliyini insanların özləri də qoruyub saxlayır, yəni yerli cəmaat və bura gələn turistlər də yəni bu qədimi görünüşü görmək üçün gəlir təbii ki, amma yəni insanların özünün bunu göstərməsi, hansı ki küçələrdə məsəl üçün köhnə maşınlarla hərəkət edirlər. Yəni hər hansı bir qədimi bir şeylərini çölə qoyublar sərgi kimi insanlara göstərirlər. Bir növ old style, yəni binaları yeniləməyiblər. Yəni hamısı köhnə stilli restoran və otellərdir. Yəni Amerikanın yəni 1900-ci illərdə olan stilləridir. Qalıb ki hələ də istifadə olunur. Hələ də içərdə oturub sürür. Yələdi. Səmiyyədir. Çox cəman bu mağazanın diqqətini çəkmək üçün. Bir növ bu küçələri gəzdikcə insan keçmişə qayıdır. Hansı ki elə dizayn olunub ki hər şey yəni old style quruluşdadır. Bu zərgərlik mağazasından başqa. Arxamda görürsüz yəni. Belə bir maraqlı gəzintidən sonra deyə bilərəm ki əgər Grand Canyonları görmək üçün Amerikaya, Arizonaya gəlirsə William şəhərinə mütləq gəlin və buradakı gözəl Route 66-nı yəni mütləq gəzin, yəni bu haradasa burada 500 metr digər tərəfindən, hansı ki o railway tərəfindən 500 metrdə bayaq göstərdiyim mağazadan bu tərəfə yeriyəcəksiniz, amma inanın ki gəzməyə dəyər, həqiqətən gəzməyə dəyər. Burada da Zapravka azad köhnə maşını da qoyublar bura. Çox dəyərli maşındır. Həmçinin burada muzey var. Burada da muzeydir hər şeyin. Köhnə stildə. Yəqin ki, maşın düzəldən yerdir. Yəni nədirsə. Və burada da maşın nömrələri var. Route 66. Baxın, Illinois-dan başlayır. Missouri, Kansas, Oklahoma, Texas, New Mexico, Arizona, California. Bu ştatların hamısından keçir. 8 ştatdan keçir. Route 66. Dediyim kimi Amerikanın ən tarixi ştatıdır. Ən historical ştatıdır, yəni ki, tarixi yoludur, üzr istəyirəm. Burada da maraqlı heykəllər var, ağacdan düzəldilmiş. Buradakı maşınlar maşınlardan biri əslində. Bu maşın satışlardır. 1938-ci ilin Chevrolet Business Coupe maşınıdır və 36.500 dollara satılır. Telefon nömrəsini də qoyublar. İçini də çəkim.
Çox sadə bir içi var. Monitor zad yoxdur. Burada da divandır. Remenləri yoxdur bu maşınların. Köhnə stildə olduğu üçün bunlar təhlükəsizlik kəmərləri olmuş. Belə göstərək. Bunun qiyməti də yoxdur. Bu deyəsən heç satılmır. Fairlane. Deməli bu maşındır. Buralar hansı ki bəlkə də görmüşsünüz Lightning McQueen filmində. Yəni Şimşək McQueen filmində Radiator Springs deyilən bu küçə, yəni bölgədə çəkilən yeri Route 66-dır. Həmin o bölgələrdir bura. Yəni işıqları söndürüm. Həmin o yerlərdir belə deyək. Biraz da gecə çəkmək üçün geri qayıtmışam. Yavaş-yavaş çəkim. Dediyim kimi, mütləq əgər Grand Canyonları görmək istəyirsinizsə, burada 50 mil bu tərəfdə zaten otel tutmalısınız. Grand Canyon'a yaxın otellərdən biri də elə buradakı, Route 66-dakı Williams şəhərindəki otellərdir. Mən elə burada otel tutmuşam. Və məsələt görürəm ki, mütləq buranı gəzin. Çox gözəldir, yəni bir növ özünüzü keçmişdə hiss eləyəcəksiniz. Burada da Mataskaya sürüsü gedir arxandan. İmkan verməzlər ki, videonu tamamlayım. Bu qədər videonu izlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun.